Ha, əziz balıq həvəskarları, sizləri yenə də hoş gördük. Bu günləri deməli Dunkerin qabağındayıq. Bu da Ağgöldə Dunkerin qabağında. Burada deməli çox variantlarla önlədə atma şəkilli elədilər, atdılar, nə bilim. Vovla taxtılar, balaca balıq taxtılar, atdılar, tutdular tutmağa. Yani xırda-xırda qələmədən çıxmışlarından tutdular. Ama yine de size o defa təqdim etdiyim vovler öz işini görür. Bax, bu göy vovlerdir. İçində de quruzu özündəndir, içində de türkün məsəli. Yeriniz məlum, qəşət de balıqla tutmuşam. Bunun hamısı reallıqdır, yani ki yalandan diyor. Bak bu gördüğünüz dünkerin qabağından. Bak imenli burada 5 turba deyilen yer var. Bak bu simentin qabağı. Bak diye bak, düz bak kamışın dibine atırsan evvavleri. Yığırsan inşallah Allah'ın köməkliyindən de düşür. Tutduklarım şükür, yaxşıdır. İçində yarım kiloluğu da var. Nə bilim. 300 gramlığı da var, ama içinde bir tane kalı oğlan tutmuşam. Yani 2 kilodan ağırdır. Bak, bakın, bakın. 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 Bakın, bu riyallıqdır kardeşler. 2 kilodan ağırdır ki, əksikdir. Her bir balıqçıya qismət olsun. Her bir balıqçında ovu qanun olsun. Bak, belə nəsəl ki, mən tutmuşam. Yani o balıqçıların her birinə qismət olsun. O balıqçıla demiş, ardı gəlsin. Turladım suya. Üzür istəyirəm. Buradan da Məmi Bağrovu salamlayıram. Deyərəm, may məmiş. Yerin görüşür buralarda. Bir gələydin qardaşınla çiğin-çiğinə biri o 2 kilo oldun, 3 kilo oldun, sən də çıxardaydın. İnşallah qismət olar gələrik. Bir yerdə, bax bu günlərdə qeyd edəyərik. Şükürlər olsun, yenə də çəkilişi etdi Loğman Ağdamlının özü. Hər bir balıqçıya uğurlar. Buradan da fürsətdən istifadə eləyib. Bütün balıqçıları çəkilişi etdi Loğman Ağdamlının özü. Hər bir balıqçıya uğurlar. Buradan da fürsətdən istifadə eləyib. Bütün balıqçıları Zaru, Semru imişdi qardaşlarımızın. Hamısını salamlayıram. Şəmkir zonasından da Arif qardaşımızı salamlayıram. Hər birini xahiş eləyək, yaxşı-yaxşı kadrla çəksinlər, bax belə, görsəsinlər həvəskar balıqçıları, o da yerin yurdunu dəqiq yazmaq lazımdır, demək lazımdır ki, yəni kimsə gəlib reallığı görüb balıq tutsun. Oldu, hər birinizə, hər birimizə uğurlar olsun. Yenə də Loğman Ağdamlı.